Əziz izləyicilər, gördüyünüz bu iki xanım Biləsuvar rayonunun gəlmişlər Ağayrı kəndindən Qəfərova Tamilla və Qəfərova Rəfiqə. Onlar aylardır hüquqlarını tələb edirlər. 3 ilə yaxındır ki, onlara məxsus torpaq sahəsinin rayonun, daha doğrusu kəndim bələdiyyəsinin bacısı oğlu tərəfindən zəbt edildiyi deyilir. Bununla bağlı aidiyyatlı qurumlara dəfələrlə şikayətlər ediblər və bunları qəbul edən yoxdur. Sonda isə bələdiyyə sədri bu xanımları məhkəməyə verib. İndi hal-hazırda bir neçə gündür bunlar yenidən Bakıdadırlar. Biz haqqımızı tələb edirik, müəllim, bizə bakan yoxdur. O səbəb çəkilişlə prezidentimizdən kömək istədik sentyabr ayında. Cənab prezident bizə kömək ilə pulumuzu da alıblar əlimizdən, kəndimizin bələdiyyəsi inanıb vermişik. İkinci dəfə də hər razına unutmuşuq, onu da vermədi, keçən il əkə bilmədi, boş qaldı torpaq. Biz çəkilişdən, prezidentdən kömək istədik. Kəndimizin bələdiyyəsi bizi Beləsuvar rayon məhkəməsinə verib. 5000 pul bizdən 5000 pul tələb eləyir kəndimizin bələdiyyəsi ki, mənim deyir, ləyaqətimi nəyə görə alçaldıblar. Ləyaqəti alçaldıran bizik bu yaşımızda, bu başımızda, üçündü Bakının küçələrində kapron paltarla da sətəlcəm olmuşuq. Bu Bakıda bizim şikayətimizə, bizə kömək eləyən bir qurum yoxdur, bizə kömək eləsin. Bələdiyyə 21-ci ildə bir qardaşım allatdı, dedi, get Bakıda korrupsiya məni tutacaq, günahımı boynuma götür. Korrupsiyanın prokurorluğu atakçı Pir Məmmədov var idi, qardaşımı telefonla zəng elədi, çağırdı. Qardaşımın nömrəsini mən bilmirəm, korrupsiyanın prokurorluğu Pir Məmmədov adam bilirdi. Allah verdi, danışmışdı onunla, mənim qardaşımı elə bildi, həmşəki kimi inanacaq, göndərdi. Dedi, geç səni tutmayacaqlar, 8000 cərmə eləyəcəklər, nə demişəm, onu təkrar elə. Deyirəm, 10 hektar yox, 5 hektar torpağım var, əkmirəm, dövlətin də pulunu ödəmirəm. Qardaşım da gedib aparıb, ödədiyi pulların çekini də göstərib, ata kişi müəllimə. Deyib, 5 hektar torpağım var bələdiyə, deyir, niyə əkmirsən, ödəmirsən. Deyib, 5 hektar dör, 10 hektar torpağım var, əkirəm də, bu da mənim ödədiyim pulların çeki, dövlət ödədiyim pulların çeki. Deyib, bə, nə əkirsən? Deyib, 5 hektarın həmişə pambıq da əkirdim, bələdiyənin öz göstərişi ilə, xayişi ilə. İndi bu illəri 5 hektarın yol çəkmişəm, qalanını da arp eləmişəm. Qardaşım qayıdıb kəndə gələndə Beləsuvar rayonundan ağayrı kəndinə, o gündən bələdiyə bizə zülüm eləyir, üçüldü. Bəs kimlərin qəbulunda olubsuz indiyə kimi? Bakıda da bizi qəbul şöbəsinə qoymurlar. Zeynal müəllimin qəbulunda 2 dəfə olmuşuq, indi da qoymurlar. Varatiyə yaxın qoymurlar Nərmanovda, deyirlər, olmayır. Da bizə içərdən tapışırıq verilib ki, Varatiyə yaxın gəlməsin. Torpağımızı deyirik, vermirlər, heç olmasa pulumuzu qaytartırıq. Fuad Ələsgərovun qəbuluna düşək. Fuad Ələsgərovun deyirlər, qəbuluna olmaz. Zeynal Nağdəliyev baxmalıdır sizin şikayətinizə. Zeynal Nağdəliyevin də qəbuluna qoymurlar. Deyirlər, olmaz, göstərmirlər. Məhkəmə ilə bağlı iclas olunmu? Ya ilk... Yox, elə Bakı deyik, indi həftənin 4-cü günü, sabah yox, 1 gün. Bizim məhkəməmizdir. Bələdiyyə biz iki bacını məhkəməyə verib 5000 pul tələb edir. Bələdiyyə bizim ailədən o qədər istifadə edir. Bizim bu qədər şərəfimiz Bakıda alçalır. İndi də şir hökumət əliyilə alalım. Ondan neçə min pul tələb eləməliyik, ay millətim. Ay Bakıda oturan rəhbərlərim. Bizə kömək eləyin. Biz üçündür evdə xəstə bacım var. Pis təsir eləyir onun vəziyyətinə. Malicəyə apara bilmirik. 16-cıdan bizdə neçə dəfələrlə pul alıb. Bizim yoxlasın, bizə vurduğu ziyan 50 min eləyir. O gedib bizi danışdığımız prezidentdən kömək istəməklə bizə 5000 pul istəyir bizdən.